Həmsə salam dostlar. Transfer saatın yeni bölümdə hər birinizə xoş gəldik. Bugünkü videomuzda yerli transfer xəbərləri haqqında danışacağıq. Əvvəla videomuza keçməzdən öncə hələ də siz kanalımızı abunə olmağı və bildiriş açmağı unutmayın. Hədəfimiz 2000-dir. Mənim üçün Instagram səhifəmizdən bizi izləyə bilərsiniz. Biz isə videomuza keçsək, xoş seyirlər. Spelika təmsilçiləri Ata e-sport Azərbaycan millisinə maraq göstərir. Ə Tənelin yayında Qarabağın baş mərcisi Qurban Qurbanova təklif göndərən Hatay klubunun Azərbaycan futbolunun diqqəti davam edir. Hatayspor indi də 26 yaşlı Namiq Ələsgərovu heyətinə cəlb etməyə planlaşdırır. Superliqanın debutantı mövsümün sonunda bununla bağlı Neftçi ilə danışıq aparmaq fikrindədir. AFFA-nın Camran Əliyevi milliət cəlb etmək yolunda növbəti addımı uğursuz nəticələnməsi barədə məlumat vermişdi. Bunun səbəbinə aydınlıq gəlib. Belə ki, bunun səbəbi Camran Əliyevin ilinə 200 min dollar istəməsi olub. Və adı Qaraqabğla hallanan Albaniyanın Kukesi klubunun futbolçusu Beşir Dəmiri bu haqda açıqlama verdi. Qaraqabğ parada danışmaq istəmir. Mövsümün sonunda hər şeyə aydınlıq gələcək. İndi Kukesin oyunlarına motivasiya olmaq fikrindeyim. Təşəkküllər olsa da bu barədə indən danışmaq tezdir. Qarabağ Mahir Əmrləliyə yeni müqavilə təklif etsə də, 23 yaşlı hücumçu bunu qəbul etməyib. Səbəb Əmrləlinin legioner həyatı yaşamaq istəməsidir. Qeyd edək ki, Əmrləlinin Qarabağla olan müqaviləsi mövsüm sonunda bitir. Çevin Medina karyerasını İsraildə davam etdirə bilər. Kolumbiyalı legioner Maccabi Neve Umar klub dairəsinə düşüb. Haifa təmsilçisi futbolçunu transfer etmək istəyir. Klub rəsləri futbolsun komandamızın Avroliqa tələvif Maqabis ilə oyununda bəyəniblər. İsrail təmsilçisi Medinot mövsümün sonunda Qarağaqda danışıqları başlamaq istəyir. Nestçiçinin üzvü İbrahim Qədirzadə Gürcüstan çempionatına çıxış edəcək. Yarım müdafiəçisi Elita təmsilçisi Samtrey ilə razılıq əldə edib. Qeyd edək ki, Qədirzadə Xəzər Lənkəranın yetirməsidir. Neftçi ilə matçda zədələnən Kvabenov us, yaşıl meydanlardan bir müddət uzaq qalacaq. 67-ci dəqiqədə əzizən qanalı hücumçu sağ ayağının arxa əzələsində xəsarət qeydə alınıb. Və keçən videoda bildirmişdi ki, Affa, Ramiz Şeydaev və Boaviç də icazə verməstədir. Bu desən alınır. Belə ki, Boaviç də tərəfi buna razılıq verib. İndi isə müqavilənin detalları haqqında müzakirə gedir. Bu haqqında yeni xəbər olduqca sizlərə məlumat verəcəm. Biz də videomuzu burada bitiririk. Bizi izlədiyiniz üçün çox sağ olun. Kanalımızı abunə olaraq bildiriş açmağı da unutmayın. Həmçinin Instagram səhifəmizdə bizi təqib edə bilərsiniz. Biz sizi ilə sağlaşırıq. Bizi izlədiyiniz üçün çox sağ olun. Növbəti videolarda görüşərik. Sağ olun və salamət qalın.